Verilişin baş sponsoru Alman brandi Bosch. Salam əziz dostlar, yenə də sizlərə evinizdə hazırlaya biləcəyiniz tez, asan və ləzzətli reseptləri paylaşacağım. Və bu günümün ilk yeməyi turşulu sulu küftə şorbası. Ardından ləziz və asan göbələk salatı. Əsas yemək olaraq da çox sevdiyim yağlama. Və sonda günün şirinyatı tosterda meyvəli şokoladlı vafli. Bilirsiniz ki, hər daim vurğulayıram ki, əgər undan bir şey hazırladısa, ən azından bir 10 dəqiqə, 15 dəqiqə dinləndirin. Hə, hazırsanız, gəlin, yaxın oturun, başlayaq. Və əziz dostlar, hər zamanki kimi uzun sürən məsələlərdən başlayırıq. Başlayırıq xəmirdən, yəni yağlamanın xəmirini hazırlayacağıq ki, bu xəmir mayalanmalıdır, bir balıcı kənarda durmalıdır. Bunun üçün də 1 stəkan süd götürdüm, 1 stəkan su götürdüm aktiv maya, yəni quru mayanı aktivləşdirmək üçün. 1 paket quru maya götürdüm. Bunları əlavə edirəm qabımızın içinə ki, burada həll olunsun və təbii ki də 1 paket maya, 2 stəkan. 1 stəkan süd, 1 stəkan su və 1 yemək qaşığı şəkər tozu. Bunlar burada qəşəycənə qarışsın. Əlbəttə ki, biz də kömək eləyik qaşıq vasitəsilə. Yağlama çox gözəl Kayseri mətbəxindən, yəni Türkiyənin Kayseri bölgəsinə aid olan yeməklərdəndir və onun xəmirini ilk öncə başlayır hazırlamağa. Qaşıqla qəşəycənə qarışdırdıqdan sonra bir 5 dəqiqə, 10 dəqiqə gözləmək lazımdır ki, buradakı maya həm qəşəncənə həll olunsun, həm də təbii ki, də aktivləşsin. Gördüyünüz kimi duz əlavə eləmədim. Sizə də tövsiyə etmirəm duz əlavə eləməyə, çünki mayanın aktivləşməsinə, yəni belə deyim də gecikdirir. Mayanın aktiv olmasını gecikdirir. Onun üçün duz əlavə eləməyin, daha sonra əlavə eləyəcəyik. Keçən həftə də çox gözəl bir menyu hazırlamışdıq sizinlə. Əgər kim qaçırdısa YouTube-dan təkrarını izləyə bilər. Banan keksi hazırlamışdıq, tavada özdə hazırlamışdıq. Əgər ki, kimin ki sobası yoxdursa, yəni tavada və yaxud da sobanı istifadə etmək istəmirsə, tava daha rahatdır. Yəni tavada da bu keksi hazırlaya bilər. Bir də çox gözəl, uşaqdan böyüyə inanıram hər kəsin hazırlayıb sevdiyi və sizdən çox gözəl sözlər yazılan toyuq budundan kroket hazırlamışdıq. Yəni o kroketləri də hazırlayanlar, buradan təşəkkürümü bildirirəm, şəkilləmək ilə paylaşanlar. Yəni bilirəm ki, çox bəyəndiniz. Buradan siz hər kəsə təşəkkür edirəm ki, mənim verdiyim reseptləri siz də evinizdə hazırlayırsınız və sevdiklərinizdə paylaşırsınız. İnanın mənə, bu məni çox sevindirir. Artıq mayamız da aktivləşdi. Yavaş-yavaş bura bitki yağı 2 yemək qaşığı əlavə eləyək. Unumuz artıq ələkdən keçib, bir qaşıq vasitəsilə yavaş-yavaş bir qismini əlavə edirik. Bu arada burada təxminən bir 5 stəkan un var. Təbii ki də ələ yapışmayan gözəl bir xəmir alındırmaq üçün yavaş-yavaş əlavə edəcəyik ki, bəs olana qədər. Hər daim zaten vurğulayıram ki, əgər ki siz un qarışdırırsınızsa, yavaş-yavaş qarışdırın. Bir, ikincisi də ki, çalışın elə eləyin ki, əgər ki sulu alındısa xəmiriniz, un əlavə eləyin və yaxud da əgər ki quru alındısa, bir balaca süd və ya su əlavə eləyə bilərsiniz. Əlbəttə ki, bu hazırladığınız xəmirdən asılıdır. Unumuzu da əlavə elədik. Yavaş-yavaş digər qismi də qalan əlavəsində eləyəcəyik. Duz bir çimdik, dolu bir çimdik duz əlavə elədik və yavaş-yavaş mikseri xoda salmağın vaxtı gəldi, çatdı. Tam 8 litr həcmli Boş Mam Seriya 2 mətbəx kombaynı ilə artıq zəhmət çəkmədən istədiyiniz təamları hazırlaya bilərsiniz. Bu mətbəx robotu hər biri ayrı-ayrılıqda olmaqla çırpma, qarışdırma və yoğurma başlıqlarını özündə birləşdirir. Həmçinin bu kombayn sıçratmanın qarşısını almaqla mətbəxinizin daima tərtəmiz qalmasını təmin edir. Qabiyan maşınına yuyula bilən aksesuarları sayəsində isə təmizliyi çox rahatdır. Boş mətbəx kombaynlarını elə indi
boşhome.com ad sahibine keçid ederek veya resmi distribütörlerden elde edebilirsiniz. Hayatı boş gibi yaşa. Artık hamurumuz gördüğünüz gibi çok güzel yoğruldu. Daha sonra unla bir bağlayacağım bu hamuru. Serpiştireceği ama indiki katılık beni tam olarak gane edir. Bunu koyarım bir kenara. Mayalansın kaşayacağının üzerini bağlayayım bezle. Ki kenarda isti bir yerde güzel bir şekilde biz diğer işlemleri görene kadar mayalansın. Hamurumuz mayalı hamurumuz dinlenene kadar kıymasını hazırlayacağız bizim yağlamanın. Bunun için de kıymaya ve kereyağa ihtiyacımız var. Elbette ki böyle bir tavan koyuruq ocağa. Burada yavaş yavaş isinsin. Biz de erzaklarını doğrayaq. Bir 30-40 gram kereyağı, bol kereyağlı tabii ki de adı üstünde yağlama. Ve elbette ki ya zeytinyağı ya her hansı bir bitki yağından istifadə edə bilərsiniz. Bu da təxminən bir armudu stəkanı yeterli olacaq. Burada yarım kilo qıymamız var. Yarım kilo qıymamızı da qoyuruq yanımıza. Sarımsağ, soğan, biberler, elbette ki tomat ve biber əzməsi ve cəfəri, göğərtlərdən lazım olanlar. İlk önce soğanlarımızı blenderdan keçiririk. Biberlerle birlikte hamısını qəşəycəni püre halına getireceğiz. Üç ədəd sarımsağ kifayet eləyəcək. Biberlerin de başlıqlarını kəsək, artık kereyağımız da yavaş yavaş erimeye başladı. Biberler de bu şekilde, onsuz da blenderin içinde bütün hamısı bunlar doğranıb xırdalanacaq. Təzə pomidor da istifadə edə bilərsiniz bu arada. Mən salça istifadə edəcəm ki, yani biraz daha ləzzətli olur salça ilə olduğu zaman. Yani salça dediğim tomat əzməsi ilə biber əzməsini qarışdırdığımız zaman. Bu ərzaqların hamısını gözəl bir şəkildə blenderdan keçiririk. Biber, soğan ve sarımsaklar püre haline geldi. Suyu da çıktı, çok lezzetli. Bunu da bırakırız bizim tavamıza. Ki burada yavaş yavaş kavrulsun. Ta ki bunların suyu bir balaca buharı çıksın. Biz de diğer erzakları blenderda karıştıraq. Bu arada belki aklınızda, beyninizde sual yaranabilir ki, esnaf lokantası nədir? Bu bizim alıştığımız işçilerin, yani belə deyim də, ağır işte işleyenlerin veya da bazarda işleyenler her hansı bir işçinin yediği bir yemekhanadır. Yani bildiğimiz yemekhana. Ve tabii ki de bölge bölge bu yemekhanalar değişir, farklı olurlar. Onun için de Kayseri'nin yemekhanalarında tez hazırlanan yemeklerden biriydi bu yağlama. Dana qıyması ilə quzu qıymasını qarışdıra bilərsiniz. Yarım kilo 250-250 götürə bilərsiniz. Həm dana, həm quzu. Və yaxud da sırf dana qıyması və yaxud da sırf quzu qıymasını da istifadə edə bilərsiniz. Bu tam olaraq zövq məsələsidir. Bir armudu stəkan su əlavə elədim və əlbəttə ki, ədviyyatları da əlavə eləməyin vaxtı gəldi çatdı. Bir çimdik pul biber ki, bir balaca acılı olsun ki, ləzzətli olsun. Təbii ki də duz, təxminən bir 3-4 çimdik. Qarabiber və təbii ki də əgər bir balaca fərqli bir ətir vermək istəyirsinizsə, cirə də əlavə eləyə bilərsiniz. O da təxminən 1-2-3 çimdik.
yeterli olacak. Bunu güzelce karıştırırız. Ümumiyyətlə, qıymalarda dəfnə yarpağı da istifadə eləməyi sevirəm. 3-4 ədəd dəfnə yarpağı məncə burada heç də pis olmaz. Dəfnə yarpağı da burada qəşəycənə pişsin və ətrini bıraxsın. Qıymamızın demək olar ki, bütün ərzaqlarını əlavə elədiyi yavaş-yavaş burada buharını çıxardacaq, yəni içindəki olan artıq mayanı çıxardacaq. Van hotda qoydum, orada yavaş-yavaş pişsin. Biz də buna qədər sonuncu ərzaqını bıraq və çalışın. Xüsusən də sizə önərim, yəni sizə tövsiyəm odur ki, qapaqlı bişirin belə şeyləri. Çünki sizin də ocağınız sağa-sola batmağını istəmirsinizsə əgər, siz də qapaq istifadə edin ki, xüsusən də tamatlı şeylər bişirdiyimiz zaman bilirsiniz ki, yəni yağa düşənə qədər sağa-sola sıçrama özəlliyi var. Onun üçün siz də diqqətli olun belə şeylər elədiyiniz zaman, xüsusən də elə bir tava seçin ki, qapaq olsun. Bu arada yarım dəstə cəfəri götürdüm ki, yarım dəstə cəfəri həm ləzzət, həm də bir ətir qatacaq yeməyimizə, qıymamıza və çox da gözəl olacaq. Amma siz yenə də bunda sərbəstsiniz. Hər daim vurğulayıram, istədiyiniz göyərtidən istifadə edə bilərsiniz. Keşniş sevirsinizsə keşniş, nanə sevirsinizsə nanə. Bu demək olar ki, ədviyyatdır da. Hansı ədviyyatdan istəyirsiniz bu qıymaya və yaxud da bu cür yeməklərdə istifadə edə bilərsiniz. Bu tam olaraq zövq məsələsidir. Cəfərimizi də əlavə edirik. Bir tutam qarışdıraq. Of, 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 həm rəng, həm ətir, həm dad, bambaşqa olacağı göyərtini qarışdırdıqdan sonra. Ümumiyyətlə, yeməklərdə göyərti sevirəm. Bilirəm ki, mənim kimi insanlar çoxdur, yəni göyərtiyə xüsusi bir ləzzət və dad qatır və təbii ki, də çox faydalıdır. Bu artıq van alovda qalacaq. Bunu alıram arxa ocağıma və arxa ocağımı açıram. Qoyuram van alovdakı burada mənə həm mane olmasın, həm də yavaş-yavaş arxada pörtsün, biz də digər işləmləri başlayaq. Dediyim kimi, ekşili, çox gözəl bir şorba hazırlayacaq. Bunun üçün də əlbəttə ki, qıyma lazımdır. Qıyma üçün də 1 ədəd soğan, 300 qram qıyma və 1 ədəd, hətta 2 ədəd sarımsaq blenderdan çəkək. Qəşəycənə xırdaladıq. Vurğuladığım kimi, istəsəz 150 qram quzu qıyması, 150 qram dana qıyması, toplamda 300 qram qıyma kifayət eləyəcək və yaxud da ki, sadəcə olaraq dana qıymasından istifadə eləyə bilərsiniz. Soğan və sarımsağı qarışdırdıqdan sonra yumurtanın beyazı və burada 1 yemək qaşığı bulqur var, 2 yemək qaşığı da düyümüz var. Bunu boşaldırıq bir qabın içinə və isti su ilə üzərini gələcək qədər isladırıq. Bu arada düyün öncədən yumuşduq. Bunlar burada təxminən bir 10 dəqiqə ıslaqda qalsın. Biz də buna qədər yumurtanın beyazını və ədviyyatlarımızı qıymamızın içinə qarışdıraq. Duzumuzu, istiotumuzu, istəsəz pul biber də qarışdıra bilərsiniz. Təxminən 2-3 dolu çimdik duz, eyni qaydada da 2-3 dolu çimdik qarabiber. Qıymamızı qəşəng qarışdırıb. Yumurtanın beyazını niyə vurdum? Həm qıyma gözəlcənə tutsun özünü, həm də ki, yumurtanın sarısını istifadə eləyəcək daha sonra şorbanın bağlanmasında. Onun üçün yumurtanın beyazı da israf olmasın deyə istifadə elədim bizim qıymamızda. Qıymamız hazıran olana qədər, düyünlə bulqur burada ıslanana qədər biz də artıq qazanımızı ocağımıza qoyaq. Altını açım orta alovda. Biraz bitki yağı. Biz də buna qədər neyini? Təbii ki də ərzaqımızı qoyaq kənara və köklə kartofu doğrayaq.
Kızartma için sadece olarak kök kartoftan istifade edeceğim. Çok sade, çok lezzetli ve çok leziz bir, asan bir çorbadır. Çorbadır aslında ve turşulu değildir. Niye göre turşulu değildir? Çünkü daha sonra suyun içine hem katık karışır hem de limon suyu karışır veya da sirke fark edemez. Hansı zövgünüze uygundursa onunla eleyebilirsiniz çorbanı. Onun için turşulu yani geçencene küfteli katıklı bir çorba olacak, terevezli çorba olacak. Kökleri kup kup doğrayacağım gördüğünüz gibi. Bir balaca iri hem görseli hem de tadı lezzetli olsun diye. Kartofu da aynı kaydada kökler boyda kublara doğrayacağım. Ümumiyyətlə bizde Azerbaycan'da bilirsiniz ki bu cür çorbalar hazırlanmır. Biz daha çok belə deyim de yani katı çorbalar sevmirik. Biraz bulyonu duru olan çorbalar sevirik. Ama Türkiye'de farklı çorba növləri var ve bölgeye göre değişir elbette. Ve bu çorba da o çorba növlərindendir ki hansı ki bağlanır, yani katılıq verilir o çorbaya unla, yumurtayla ve katıqla. Yani aslında çok sevirəm bu çorbaları. Düz un istifadə etməyi çok sevmirəm. Çünkü bilirsiniz ki ben çorbaları dəfələrlə yani vurğuluyuram aslında. Yani kartofla bağlamağı, tərəvəzlə bağlamağı sevirəm. Ama bu cür çorbanı unla da bağlayabilirsiniz. Artık yağımız isindi. Kök kartofu qızarmağın tam olarak vaxtıdır. Bu arada düy ve bulgur yavaş yavaş burada şişir. Biz bunları kızarana kadar bunlar da hazır olacak. Qıymamız da yavaş yavaş pişir. Tərəvəzləri burada kızardaq. Yağlamanın qıyması qəşəy pişir. Xəmir də mayalanır. Artık düyünlə bulgur hazır oldu. Bunu da əlavə edirəm qıymanın içine. Bunların hamısını qəşəycənə qarışdırırıq. Və bütün ərzaqları qarışdırdıq, sıra gəldi çatdı əlimizlə bu qıymanı bir balaca döyəcləməyə. Hər daim vurğulayıram. Eğer ki qıyma hazırlayırsınız və istəyirsiniz ki o qıymanız dağılmasın, bu proses mütləqdir. Qıymanı da döyəclədik, artıq qıymamız da hazırdır. Bütün ərzaqlar bir-birinin canına yeridir. Unumuzu götürürük bir balaca yanımıza. Bu cür köfteleri bulamaq için dökürük, serpiştiririk ve qəşəycənin köftelerimizi bu cür elimizle ondan sonra unun içine buladığınız zaman koyuruq bir kenara. Sonuncu küftemizi de yemeğimizin içinde elave elediği ve sıra geldi çattı. Elimizi yuyup ve isti suyumuzu veya hatta isti bulyonunuz varsa isti bulyonu elave elemeye ama ki eğer ki yoktursa kub bulyondan da istifade edebilirsiniz. Hansı ki o da çok güzel lezzet katacak bizim çorbamıza. Yavaş yavaş isti suyu elave edirəm ki köfteler özünü tutsun ve çorbamız yavaş yavaş pişsin. Köftelerin üzerine kadar gələcək isti suyumuzu da əlavə elədik. Küftələr burada bir balaca qaynara düşsün, özünü tutsun. Biz de buna kadar bağlamasını hazırlayaq. Bunun için de yumurtanın sarısı lazımdır. Bir yemək qaşığı un, bir üç yemək qaşığı qatıq, duz istiyot əlbəttə. Bunların hamısını qəşəycənə qarışdırırıq. Çəngəl, qaşıq vasitəsilə və yaxud da çırpıcı tel vasitəsilə bunları qəşəncənə qarışdıra bilərsiniz. Qatığı da bunun içinə əlavə eləyək. Bu cür qaşıqla yumurtanın sarısını kənarlarda əzişdirə-əzişdirə qəşəncənə çırpırıq ki, heç bir dənəci içində qalmasın. Elbette ki tuzunu, istiyotunu unutmayaq.
Güzel karıştırdık. Daha sonra çırpıcı teline yani bulyondan biraz alabileceği, burada pişen bulyondan biraz bu karışımın içine alabileceği, bilirsiniz ki derecenin oynama şeyi var, hususiyeti var ki içindeki olan o karışım derhal istisoya düşüp de pişmesin. Bu cür spatula vasitəsilə altdan küftələri bir balaca oynadıram ki bir-birinə yapışmasın, çıxan kəfi də bir qaşıq vasitəsilə, bir qab vasitəsilə yığa bilərik. Çalışın elə eləyin ki yağ çox gəlməsin, çünki yağ küftənin yağıdır və çox da xeyirli və faydalıdır. Bu bişə-bişə bir balaca üstdəki küftənin kəfini yığacağıq. Bu arada artıq qıymamız da hazırdır. Bunun altını bağlayıram. Çox gözəl bişib. Açım sizə göstərim. Of, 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 of. Baxın bu gözəlliyə. Tam da yağlamanın içi olması lazım olanı qədər. Həm yağlı, həm ləzzətli, həm də inanın mənə ki, çox gözəl qoxusu var. İnanılmaz qoxusu var. Çıxan kəfi suyun üzərindən, yəni bulyon üzərindən almaq unutmayın. Əgər donmuş və yaxud da hazırda ət və ya toyuq bulyonunuz yoxdursa və ya tərəvəz bulyonunuz, hazır qub bulyondan da istifadə edə bilərsiniz. Mənim kimi və yaxud da bilirsiniz ki, qub bulyonu özünüz evinizdə hazırlaya bilərsiniz. O bulyon daha təbii ki də faydalıdır, ondan da istifadə edə bilərsiniz. 2 ədəd qub bulyon mənə tam olaraq yetərli olacaq. Artıq qaynara düşdü, altını biraz azaldaq və üzərindəki bu köpüyü mütləq və mütləq yığaq. Daha kəf çıxdıqca, yəni bu köpük çıxdıqca yığıram ki, şorbamız faydalı və gözəl olsun. Biraz da gözləyib, bir balaca da qaynasın, baxaq görə ta köpük çıxmayana qədər. Ondan sonra bizim qarışımımızı hazırlayaq. Artıq istədiyim dərəcəyə gəldi, çatdı. Bu cür bir çömçə ilə yüngülvari biraz bulyon götürürük, əlavə edirik. Təxminən 2 çömçə bizim yeməyimizin qatılaşması üçün hazırladığımız sousuna belə bir çırpıcı tel ilə bu qarışımı qəşəycənə qarışdırırıq ki, aşağı yuxarı eyni dərəcəyə gəlsin, çıxsın. Və yavaş-yavaş əlavə edirik bizim şorbamıza. Bəzən deyirsiniz, şorbam kəsilir, yaxşı bağlanmır. Yəni, bunu etməsəz, yəni buradan alıb bora eyni vəziyyətdə qarışdırıb daha sonra şorbanıza əlavə etməsəz, əlbəttə ki, şorbanın kəsilmə ehtimalı böyükdür. Amma mənim kimi eləsəz bu şəkildə çalışıram yavaş-yavaş çırpıcı tellə qarışdırım ki, köftələrim, tərəvəzlərim dağılmasın. Bu arada gördüyünüz kimi köftələrim bişdikdən sonra çırpıcı tellə qarışdırdım. Bu arada bir balca limon suyu və sirkə də əlavə edə bilərsiniz şorbanın içinə ki, və yaxud da yediyiniz anda qarışdıra bilərsiniz ki, bir balaca turş məzəliyi olsun. Kimi yemək qaşığı məncə kifayət eləyəcək. Çox gözəl bir ləzzət dad qatacaq çorbanın içinə. Əla, bunu da qarışdıraq. Bir balaca, bir tutam qaynara düşsün ki, içindəki un, yumurta qatılaşsın. Və demək olar ki, çorbamız da hazırdır. Baxaq görək. Duzu, istiyotu, tamı, dadı yerindədim. Duzu tamı yerindədir. Duz demək olar ki, sadəcə olaraq ətinə vurdum. Bir də ki, bulyon vurdum. Bu ki, bu tam olaraq yetərli oldu. Bilirsiniz ki, bulyonun içində də duzu var. Bu tam olaraq yetərli oldu. Şorbamız burada bir tutam qaynara düşüb qatılaşana qədər biz neyini salatın hazırına keçək. Göbələk salatı hazırlayacaq bugün. Bunun üçün də xüsusi bir qarışım eləyəcəyik.
Yani marine olunmuş, yani marinad olunmuş bir göbeley salatı tarzında bir salat hazırlayacak. Bunun için de mənə kırmızı soğan lazımdı. Bu cür göbeleklər lazımdı. Gördüyünüz kimi ağappaq, açılmayan arası ləzzətli göbeleklər seçdim. Bunları ilk önce doğrayacağıq. Təxminən 200 gram göbelek salat için kifayet eləyəcək. Eğer ki siz marinad olunmuş göbelek dükkandan almaq istəmirsinizsə, eyni qaydada eləyib çox ləzzətli göbelek salatı alındıra biləcəksiniz. Bunun için de ne lazımdır mənə? 2 yemek kaşığı şeker tozu. Dolu 2 yemek kaşığı şeker tozu əlavə edirəm. 1 yemek kaşığı duz. Qarabiber, dəfnə yarpağı bu zövqə görə istifadə edə bilərsiniz. Mən 4-5 tane dəfnə yarpağı və əlbəttə ki qara istiyor. 8-10 dənə qarışdırıram ki həm gözəl olsun, həm ləzzətli olsun. Qara istiyor, dəfnə yarpağı, duz, şəkər tozu, əlbəttə ki su və sirkə. Bunların üçün bir qarışım. Təxminən stəkan yarım su əlavə elədim gördüyünüz kimi və əlbəttə ki bir stəkana yaxın sirkə əlavə elədim. Və bu qarışımı çox gözəl bir şəkildə qarışdırırıq və qoyuruq ocaqda bir balaca qaynara düşsün. Biz də buna qədər göbələklərimizi doğrayaq. Bu arada şorba da artıq qaynara düşdü. Gördüyünüz kimi artıq qatılaşdı. Şorbamız da hazır oldu. Şorbamız da hazır. Yağlamanın qıyması da hazır. Salatın da hazırlıqlarını eləyə bitirək. Mütləq və mütləq bunun dadına baxın. Şəkər içində əridikdən sonra, yəni duz şəkər içində əridikdən sonra çox gözəl bir turşu suyunun dadı olmalıdır. Məncə bir balaca da şəkərə ehtiyacı var. Yəni yüngülvari, çünki xoşlayıram mən turşu suyu, ümumiyyətlə bir balaca şəkərli olduğu zaman biraz da duz. Tam bir yarım, hərəsindən bir yarım qaşıq əlavə elədim ki burada qaynara düşdükdən sonra təbii ki də dadlar daha çox, yəni daha ləzzətli açılacaq. Onda daha aydın başa düşəcəyik ki, yəni nəyə ehtiyacı var, nəyə yox. Bu arada göbələkləri bu şəkildə gözəl doğrayırıq. Həm görünüşü çox gözəl olsun, həm də ki incəliyi o dərəcədə olsun ki, bu turşu suyunu canına ala bilsin. Bu şəkildə uzun-uzun salatımız da çox gözəl görsənəcək. Tam incə eləmirəm, çox da qalın eləmirəm gördüyünüz kimi. Baxın. Bu şəkildə qalınlığı tam olaraq yetərli olacaq. Yavaş yavaş artık suyumuz da qaynara düşməyə başladı. Göbələkləri də turşu suyun içine göndərməyin vaxtıdır. Bu arada istifadə etdiyim göbələklər də şampiyon göbələkdir. Türkiyədə kültür göbələyi diye adlandırırlar. Yani bu göbələkdə heç bir yani təzəliyini yoxlamaq istəyirsinizsə, qeyd etdiyim kimi beyaz olmalıdır, arası bağlı olmalıdır, yani bu ayağı ilə qapağın arasındakı o ara bağlı olmalıdır. O da o deməkdir ki, bu göbələklər təzədir. Qorxusu yoxdur istifadə etməyə, yəni heç bir zəhərlənmə verməz. Çünki ən təhlükəsizliyi göbələklər, göbələk növlərindən biridir. Bu suda bunlar gözəlcə bişsin, həm suyu canına çəksin, həm bir balaca yumuşalsın. Biz buna qədər də salatın digər hazırlıqlarını eləyək, həm cəfərini doğrayaq, həm soğanını doğrayaq ki, bunlar burada yavaş-yavaş marinat olana qədər. Əslində bu prosesi niyə edirik? Qaynar suyla da bağlayıb göbələkləri turşu suyuna qoya bilərik. Amma bu proses daha tezləşdirmək üçün, yəni marinatını daha tezləşdirmək üçün göbələyin görünən bir prosesdir. Əgər ki siz də evinizdə tez bazar bir göbələk salatı eləmək istəyirsiniz və dükandan göbələk almaq istəmirsinizsə, bu cür eləsəz çox gözəl göbələk salatı alındıracaqsınız.
Soğanları xırda xırda kub doğradıqdan sonra belə bir qab götürək ki, bütün bu qarışımları, yəni bütün ərzaqları bu qabın içinə qarışdıracağıq. Yarım ədəd qırmızı soğan məncə tam olaraq kifayət eləyəcək. Bunları da alırıq qabımıza. Burada qarğıdalı var, elə suyla bir yerdə konserva qarğıdalını da əlavə eləyirik ki, suyu da çox ləzzətli olur, bilirsiniz. Ya turşu xiyar və yaxud da jalapeno biberi, bilirsiniz ki, acı bir biberdir, jalapeno biberi əlavə eləyə bilərsiniz bu salatın içində ki, çox gözəl dad verəcək. Göbələklərimiz hazır olana qədər bir balaca da təxminən dəstənin 3-də 1 hissəsi cəfəri də doğrayaq. Mən sadəcə olaraq cəfəri doğrayacağım, amma siz fərqli-fərqli yaşıllıqlardan da istifadə edə bilərsiniz ki, istəsəz iceberg istifadə edə bilərsiniz və yaxud da kağı yarpaqları istifadə edə bilərsiniz ki, bu salata çox yaraşar deyə düşünürəm. Sorsaz, mən niyə qarışdırmadım? Mən istəyirəm ki, göbələyin dadı önə keçsin. Yəni, göğərtədən daha çox göbələyin dadı gəlsin. Onun üçün kağı yarpaqlarından falan istifadə etməliyim. Cəfərini də qarışdırdıq. Gözləyə göbələyimiz artıq yavaş-yavaş qaynara düşür. Bunları da qarışdıraq. Artıq göbələklər də gözəl bir şəkildə qaynara düşdü. Bu şəkildə heç soyutmadan, çünki içindəki o sirkə, duz, istiot, yəni canına geçən bu ləzzətlər qalsın istəyirəm. Onun üçün heç də soyutmadan birbaşa əlavə edirəm salatın içinə. Əlbəttə ki, dəfnə yarpaqları buradan çalışaq mümkün dərəcədə çıxardaq ki, bunlar bilirsiniz ki, yiyilmir. Qara istiot qalsa da bir qorxusu yoxdur onsuz da. Amma dəfnə yarpağı yeməyə biraz problemdir. Göbələklər gördüyünüz ki, həm yumuşaldı, həm də sirkəni canına aldı. Bugün həm şorbada sirkə var, həm salatımızda bol-bol sirkə var. Bilirsiniz ki, xüsusən də qış aylarında sarımsaq, sirkə, soğan kimi məhsulları istifadə etmək mümkün olduğu qədər çox istifadə etmək lazımdır ki, bir sürü xüsusi özəllikləri var sirkənin. Həm insan vücuduna çox faydalıdır, həm qan basıncını düzəldir, yerinə normaya salır, həm də əlbəttə ki, soyuq dəymənin qarşısını alır. Bir balaca duz, bir az qara bibər, xüsusən də zeytinyağı, qırmızı sirkə, üzüm sirkəsi və ya alma sirkəsi əlavə eləyə bilərsiniz. Gördüyünüz kimi, təxminən bir 3 yemək qaşığı bol-bol əlavə elədim. Əgər ki, siz evinizdə də qeyd etdiyim kimi bu salatın göbələyini özünüz hazırlamaq istəsəz və yaxud da sadəcə olaraq marinatda olan göbələyi hazırlamaq istəsəz, yəni bu cür etsəz, bir balaca da bu suyun içində gözlətsəz, inanın mənə ki, çox gözəl marinat olunmuş göbələy alındıracaqsınız. Of, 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 məncə biraz da zeytinyağı istəyir, həm parlaqlıq üçün, həm dad üçün, həm ləzzət üçün çox gözəl görsənir bu salatımızda. Daha sonra soyuducuya göndərəcəyik orada, həm bütün sirkə canına çəksin ərzaqları, həm də salat qəşən ləzzətlənsin tabiz digər yeməkləri bitirənə qədər. Dadına baxaq görək, oldu mu? Sirkəsi bol, dörd dördlük bir yüngül acı bir salat oldu. Bunu göndərirəm hələlik soyuducuya. Salatımız da hazır oldu dostlar. Sıra gəldi, çatdı tosterda waffles-ı hazırlamağa. Və waffle hazırlamaq üçün artıq ərzaqlar önümdədir. Bir stəkan süd var burada, yarım stəkan şəkər tozu var. 2 ədəd yumurta. İlk öncə nə edirik? 2 ədəd yumurtanı şəkər tozu ilə qarışdırırıq. Yarım armudu stəkan bardağı, yarım armudu stəkan bitki yağı var. Qabartma tozu, bir də 2 paket vanilin, 1 paket qabartma tozu, 2 paket vanilin. İlk öncə yumurtanın bütününü, 2 ədəd yumurtanı qarışdırırıq şəkər tozu ilə ta ağarana qədər. Yumurta şəkər tozu ilə qarışdı, bir balaca ağardı və təbii ki də həcmdə biraz çoxaldı, sıra gəldi, çatdı. Bütün duru ərzaqları qarışdırmaq, bu da bizim bitki yağımızdır. Yarım stəkan bunu əlavə edirik. Yarım armudu stəkan və bir stəkan südü də bura əlavə edirik. Və
bütün quru ərzaqları da sırayla qarışdırırıq. 2 paket vaniliyin, 1 paket qabartma tozu və stəkan yarım un. Əlaydan keçmiş stəkan yarım unu da bura qarışdırırıq və bütün bu qarışımı təkrardan qarışdırırıq. Çox gözəl, axışqan xəmir alındırdıq. İstəsəz bu xəmirin içində kakao da qarışdıra bilərsiniz, qoz da qarışdıra bilərsiniz, yaxud da darçın qarışdıra bilərsiniz, öz zövqünüzə görə ləzzətləndirə bilərsiniz. Mən sadəsini hazırladım, sadəcə vanilin dadı gələcək bu xəmirdən və çox da gözəl ətirli bir axışqan gördüyünüz kimi xəmir əldə elədim. Bir balaca xəmir dinlənsin, biz də buna qədər tosterimizi hazır eləyək. Maksimum dərəcədə açdım. Bu burada isinsin. Ta bizim xəmirimizdə glütenini, öz işini görənə qədər. Bilirsiniz ki, hər daim vurğulayıram ki, əgər undan bir şey hazırladısa, ən azından bir 10 dəqiqə, 15 dəqiqə dinləndirin ki, bizim də xəmirimiz bir 10 dəqiqə dinlənəcək və təbii ki, də toster bu vaxta qədər isinəcək. Sıra gəldi, çatdı. Yüngülvari tosteri yağlayıb və waffles-ı tosterin içində qızartmağa. Yüngülvari bu cür yağ. Hər iki tərəfinə tosterini gəzdirirəm. Mənə də çox maraqlıdır, xüsusən bu veriliş izləmədən öncə tosterin içində siz də evinizdə waffle hazırlamışsınız ya yox. Yazın mənə özəldən, çox maraqlıdır mənə və sıra gəldi çatdı. Waffle-ı xüsusən də ortadan xəmirini bu cür boşaldıram. Çox qalın eləməyəcəm və bu şəkildə waffle tam sıxmıram, bu cür bağlayıram ki, hər iki tərəfdən çox gözəl bişsin. Gördüyünüz kimi çox gözəl qızardı hər iki tərəfdən, sadəcə olaraq bu cür çevirirəm waffle-ları ki, waffle xəmirini ki, hər iki tərəfdən waffle-a bənzəyən naxışlar olsun. Waffle xəmirini qızartmaqda istədiyim nəticəni əldə etmək üçün boşun tosteri mənə köməkliyə etdi. İstifadəsi çox asan olan toster 180 dərəcə açılaraq sizə qızartmaq üçün geniş yer yaradır. Kənarlarına qoyduğumuz yağ qabları ilə yağlı yeməklərinizi belə mətbəxinizi çirkləndirmədən problemsiz hazırlaya bilərsiniz. Boş tosterlarını elə indi boşhome.com az saytına keçərək və ya rəsmi distributorlardan da əldə edə bilərsiniz. Həyatı boş kimi yaşa. Baxaq görək, mayalanan xəmirimiz nə vəziyyətdədir. Oy, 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 çox gözəl. Gördüyünüz kimi mayalanıb xəmir. Və yanımıza unumuzu qoyaq, çünki unla sərpişdirəcəyik xəmiri. Xəmir alaq taxtanın üzərinə və yavaş-yavaş xəmirimizi həm kündəliyə, həm də yayaq. Güzələr, aşağı yuxarı eyni kündə alındırdıq, sıra gəldi çatdı bunları tək-tək alıb qəşəycənə yoğurmağa.
Xəmirimizi yayana qədər bir tava qoyaq. Tava burada isinənə qədər biz də yuxalarımızı açmağa davam edirik. Aşağı yuxarı tava qədər ölçüdə, yəni boyda yuxaları açaq. Çox da incə olmayacaq. Yəni qalın da olmayacaq. Bu şəkildə yuxalar tam olaraq kifayət eləyəcək. Gördüyünüz kimi bol unladım ki, bir-birinə yuxalar yapışmasın. Yağlamanın yuxalarını da yavaş-yavaş açırıq. Bir tərəfdən də qızardırıq. Artıq çevirmə vaxtı gəldi, çatdı. İçliyi də hazır, şorbam da hazır, wafflestar da qızartdım, salatım hazır. Sıra gəldi, çatdı. Bunları gözəl bir şəkildə açıb qızardıb və süfrəmi düzəldim. Əziz dostlar, artıq gəldik bugünkü verilişimizin də sonuna və təbii ki, önümdə düzülən ləzzətli görsənən yeməklərin dadına və ilk öncə bismillah deyib başlayıram turşulu, səbzəli, tərəvəzli şorbamıza və çox ləzzətli görsənir gördüyünüz kimi həm bağlaması, həm qatılığı, ən son üzərinə cəfəri də bir balaca həm bəzək, həm dad olaraq qoyduğum. Baxaq görək şorbamız necə oldu. Bu qədər sadə ərzaqlardan, yəni bir şorba həm ləzzət olaraq, həm dad olaraq, həm də ki, sağlamlıq olaraq bu qədər ləzzətli ola bilər dostlar. Xüsusən də qış aylarında bu cür bir şorba hazırlayın. Uşaqdan böyüyə inanıram ki, hər kəs bəyənəcək. Biz də keçək sıradakı yeməyə. Bu da bol sirkəli, yenə də qışın malı olan göbələk salatımızdır və təbii ki də xalapeno biberli. Baxa görək, salatımız necə oldu. Pəhrizdə olanlar, kim ki əgər göbələk dükandan almaq istəmirsə, özü marinat eləmək istəyirsə, dadına baxın, mükəmməldir. Sizi gözlətmək istəmirəm, yeməklərimiz bugün boldur və sıra gəldi çatdı Kayserinin ləzzətinə, yağlamaya bu cür. Of, mən çox da böyük parça götürmək istəmirəm, tam sarımsağlı qatıqla bu şəkildə. Həmir o qədər kövrək, o qədər ləzzətlidir ki, dostlar, içindəki qıyması, acılığı siz də bişirin. Və hər dəfə günün bombası olur. Bu səfər də günün bombası mənə görə bu gözəl wafflestardır. Şirinyat olaraq görün necə gözəl görsənir. Arasına ən son şokolad sosu, meyvə, gilə meyvə və təbii ki də xurma mövsümünə görə doğradıq. İstədiyiniz zövqə görə bunu aslında eləyə bilərsiniz, istədiyiniz sousla. Önəmli olan ki, inanıram ki, çoxunuz üçün bir yenilik oldu ki, tosterin içində waffles bişirmək olarmı? Əlbəttə ki, olar. Bugün mən sizə bunu nümunəvi olaraq göndərdim. Əli, bismillah, baxaq görək, waffleslarımız necədir? Əgər ki, soruşmaq istəyirsinizsə, tavada olarmı? Əlbəttə ki, tavada da olar. Sadəcə olaraq belə naxışlar, yəni wafflesda olan naxışlar alındıra bilməyəcəksiniz. Amma hər harikarda tavada da hazırlaya bilərsiniz. Bu reseptləri yenə də sizlər üçün səvə-səvə bugün mən Ramin Nureyev hazırladım. Ənənəvi olaraq bu və öncəki verilişləri və reseptləri qaçıranlar YouTube kanalımda mütləq təkrarını izləyin və videoları kanalımda ilk siz görüb faydalanmaq istəyirsinizsə, kanalıma da abunə olmağı da unutmayın. Yeməklərlə bağlı suallarınız olsa, mənə Instagram və YouTube-dan yazıb suallarınızı verə bilərsiniz. Bilin ki, sizdən gələn yazıları əlimdən gəlincə oxuyuram və cavablandırıram. Hər birinizə içdən təşəkkürümü bildirirəm. Gələn həftəyə dək sağollaşıram. Uca Allah sizləri qorusun. Ruhunuzu, bərəkətiniz bol olsun. Verilişin baş sponsoru Alman brendi.
Boş.